Şərq bölgəsi olan Axstafa, Qazax və Tovuz rayonunda onlarla tələbə saxta diplom alaraq rayon təhsil müəssisələrində işlə təmin edilmiş, onlardan 10 ildən artıq müəllimlik fəaliyyətlə məşğul olan şəxslər və diplomdan istifadə etmədən təhsil müəssisələrində texniki işçi kimi çalışan işçilər işində qalsa da, əksəriyyəti 1 sentyabr 2015-ci il tarixdə Baş Prokurorluq yanında Korrupsiya İdarəsi tərəfindən Təhsil Nazirliyinə daxil olmuş məktub əsasında işdən azad edilib. Saxta diplom alan şəxslərin əksəriyyəti Azərbaycan Müəllimlər İnstitutunun Qazax filialının tələbələri olub. Hər üç rayonda işdən azad edilmiş müəllimlər məhkəməyə müraciət edib, Qazax və Axstafa rayonlarında hələ ki həmin müəllimlərdən heç kim işə qaytarılmasa da, Tovuz rayonunda artıq 6 müəllim məhkəmə qərarı ilə öz işinə qaytarılıb. Tovuz rayonunun bu və ya digər təhsil müəssisələrində işləyən 45 nəfər pedaqoji işçilərin bu və ya digər baza təhsil sənədləri dövlət nümunəli olmadığı üçün onlarla bağlı müvafiq tədbirlər həyata keçirilsin. Həmin 45 nəfərdən tərəfimizdən həyata keçirilən tədbirlər nəticəsində müvafiq araşdırma aparılıb, hər bir hal haqqında ayrıca müvafiq ciddi araşdırma aparılmaq şərtində 45 nəfərdən 29 nəfəri ilə əmək müqaviləsinə xitam verilmişdir. 6 nəfəri həmin işçilərdən öz aldıqları diplomlarından istifadə etməmiş, onlar məktəblərdə bu və ya digər sahələrdə texniki qismində işlədikləri üçün onlar öz işlərində saxlanılmışdır. Digər 10 nəfərlə bağlı araşdırma aparılarla onların məktubda göstərilən müəyyən şərtləri ödənildiyi nəzərə alınaraq onların fəaliyyətlərinin davam etdirilməsi üçün bu vafi şərait yaradılmışdır. Azərbaycan Respublikası Baş Prokuror yanında Korrupsiya İdarəsi tərəfindən Təhsil Nazirinə göndərilmiş siyahı üzrə bəzi diplomların dövlət nümunəli olmadığı müəyyən olmuşdur. O cümlədən belə diplomlardan Qazax rayonunda da aşkar olmuşdur. Və bununla əlaqədar olaraq Qazax rayonu təhsil məktəblərində müəllim və digər pedaqoji işçilərdə işlərdə işləyən işçilərdən 12 nəfəri tutduğu vəzifədən azad olmuşdur. Onlarla bağlanmış əmək müqaviləsinə xitam verilmişdir. Təhsil Nazirinin müvafiq məktubunda göstərilmiş siyahı üzrə bütün bu işlər həyata keçirilmişdir. Lakin həmin 12 nəfərdən bəziləri verilmiş bu qərara öz etirazlarını bildirmişlər və məhkəməyə bununla əlaqədar müraciət etmişlər. Qeyd edək ki, həmin müəllimlərin əksəriyyəti 4 il müddətində təhsil alıb və 7-8 il müxtəlif təhsil müəssisələrində müəllimlik peşəsi ilə məşğul olduqdan sonra onların bazı təhsil sənədlərinin dövlət nümunəli olmadığı aşkar edilib. Məsələlər hüquq mühafizə orqanları tərəfindən araşdırılıb, ona hüquqi qiymət verilib. Artıq o məsələlər bir mənalı şəkildə yığışdırılıb. Yəni o cür saxta diplomlar bütün təhsil şöbələrindən kənarlaşdırılıb. Bir müddət o Qazax filialında baş verən o diplom məsələlərində təbii ki təsiri var və artıq demək olar keçən tədris ilindən bizim Azərbaycan Müəllimlər İnstitutunun Qazax filialının qəbulu dayandırıldı. Şalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.